5 ay sonra Çinin Şiçzaşuan şəhərində ümumi karantin və hərbi vəziyyət tətbiq edilib. Səbəb koronavirusa 120 yeni yoluxma faktının qeydə alınmasıdır. Şəhərdə məktəblər bağlanıb, poçt çatdırılmaları dayandırılıb. Yoluxmanın artımının Britaniya ştamı ilə əlaqəli olduğu bildirilir. Uhanda da yeni koronavirus epidemiyasının başlaya biləcəyi ilə bağlı narahatlıq var. Xəstəliyin aşkar əlaməti olanlar sağaldıqdan sonra simptomsuz daşıyıcılar nəzarətdən kənarda qalıb. Şəhərdəki və ətraf yaşayış məntəqələrində karantin tədbirləri görülməsinə baxmayaraq, virus yayılmağa davam edib. Tədqiqatçıların fikrincə, belə halların mövcudluğu daha az agresiv koronavirus ştamlarının yenidən meydana gəlməsinə və Çində yeni COVID-19 epidemiyasına səbəb ola bilər. Finlandiya hökuməti əcnəbilərin ölkəyə girişinə tətbiq edilən məhdudiyyətlərin müddətini fevralın 9-una dək uzadıb. Səlahiyyətli şəxslər həmçinin Cənubi Koreya və Yaponiyadan da gələnlər üçün ölkəyə girişi qadağan ediblər. İspaniyada isə koronavirusa yoluxma sayı 2 milyonu keçib. Son 7 gündə 76 mindən çox yoluxma faktı qeydə alınıb. 2 həftə ərzində isə demək olar ki, 151 min nəfərin COVID-19 testi müsbət olub. Bu da epidemiyanın yayılmasında artım olduğunu göstərir. Fransada virusun yayılmasının qarşısını almaq üçün tətbiq olunan komendant saatı yanvarın 20-sinə qədər uzadılıb. 15 departamentdə yerli vaxtla axşam saat 8-dən səhər 6-ya dək küçəyə çıxmaq qadağandı. Bundan başqa muzeylər, teatrlar, kinoteatrlar daxil olmaqla mədəniyyət müəssisələri yanvarın sonuna qədər bağlı qalacaq. Argentinanın baş naziri Santiago Cafiero isə bəyan edib ki, yeni növ koronavirus infeksiyasının yayılması ilə mübarizə üçün ölkədə komendant saatı tətbiq ediləcək. Baş nazir bildirib ki, bütün qubernatorlarla gecə hərəkətinin qadağan edilməsi zərurəti barədə razılıq əldə edilib. Tətbiq ediləcək digər qadağaların dəqiq siyahısı müəyyən edildikdən sonra ictimaiyyət üçün açıqlanacaq. Nərmin Aydınqızı, Baku TV.